Qətlə isə son 3 ayda baş verən qəzalarda 147 nəfər dünyasını dəyişib, 488 nəfər isə xəsarət alıb. Baş verən qəzaların böyük əksəriyyətində sürücülərin yol hərəkət qaydalarına düzgün əməl etməmələri də göstərilir. Mövzun əməkdaşımız Vəfa Təyyarqız davam etdirəcək. Ölkə ərazisində bu ilin ilk 3 ay ərzində qeydə alınan yol qəzalarının əksəriyyətini piyadaların vurulması təşkil edir. Statistik məlumatlara görə son 3 ayda baş verən 500-dən çox qəzada 250-dən artıq piyada nəqliyyat vasitələrinin qurbanı olub. Hadisələr zamanı 100-dən çox piyada həlak olub. Bənzər vəziyyət paytaxtda da müşahidə edilib. İlin əvvəlindən bugünə kimi paytaxtda baş verən 191 yol nəqliyyat hadisəsində 56 nəfər ölüb, 213 nəfər ağır bədən xəsarətləri alıb. Yenə də sürücü məsuliyyətsizliyi və piyada diqqətsizliyi ağır nəticələrə səbəb olub. Bakı şəhər üzrə ölümlə nəticələnən yol nəqliyyat hadisələrində 28 fakt piyada vurma hadisələridir ki, nəticələr doğrudan da ürək ağrıdandır. Məhz bu faktların qarşısının alınması üçün əməkdaşlarımız tərəfindən keçirilən tədbirlər zamanı 229 min piyada saxlanılaraq məsuliyyətə cəlb edilib. Qəzaların baş vermə səbəbi demək olar ki, dəyişməzdir. Həmişə olduğu kimi yenə də sürət həddinin aşılması, piyada diqqətsizliyi, ötmə əməliyyatının düzgün aparılmaması və maniyəyə vurma qəzalara yol açıb. Ekspertlər bu kimi halların qarşısının alınması üçün sürücü və piyadalar arasında mütəmadi təbliğatın aparılmasını vacib sayır. Avtomobil yollarının konstruksiyasındakı problemlər, şanlardakı problemlər, bəzən svetoforlardakı problemlər, gecə vaxtı işıqlandırma problemləri, bütün bunların hamısının cəmi, bax o müşahidə elədiyimiz mənzərəni yaradır. Yanaşmalarda bir yanlışlıq varsa, təhlükəsizliyə bir yana münasibət varsa, mədəniyyətsiz varsa, ən az bunları bir qorxutmaq lazımdır ki, cərmələr var, filan var. Ona görə də nizam-intizam olan yerdə bu ağır qəzalar olmur. Qeyd edək ki, ötən ilin müvafiq dövrü ilə müqayisədə hadisələrin sayı artsa da ölüm faktı xeyli azalıb.